Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun Gəncə şəhər pensiyaçılarının ərazi sosial xidmət mərkəzi əsaslı təmir və yenidən qurmadan sonra istifadəyə verilib. Tədbirdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov, Gəncə şəhər icra hökumətinin başçısı Niyazi Bayramov, ictimai birliklərin yerli ictimaiyyətinin nümayəndələri də iştirak ediblər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov prezident İlham Əliyevin tapşırıqları əsasında reabilitasiya və sosial xidmətlər infrastrukturunun müasir tələblərə uyğun qurulması işlərinin aparıldığını vurğulayıb. Nazir müavini bildirib ki, bu ay, yəni dekabr ayında Gəncə şəhərində peşə hazırlığı mərkəzi açılıb, bu gün isə pensiyaçıların ərazi sosial xidməti mərkəzi əsaslı təmir və yenidən qurmadan sonra istifadəyə verilir. Hazırda Nazirliyin Sumqayıt, Şəki, Şirvan, Xaçmaz, Lənkəran regional bərpa mərkəzlərində Şağan əlilliyi olan şəxslər üçün müalicə pansionatında, Göygöl və Şamax rayonlarındakı psixoneuroloji sosial xidmət müəssisələrində də əsaslı təmir və yenidən qurma işləri davam edir. Nazir müavini deyib ki, müəssisədə stasionar şəraitdə sosial xidmətlərə ehtiyac duyan 110 nəfər üçün nəzərdə tutulub və burada həmin insanlar daimi dövlət təminatında yaşayacaqlar. Burada yaradılan müasir şəraitdə yaşlı ahıl insanlara dövlətin yüksək qayğısının bir göstəricisidir. Sonra tədbir iştirakçıları pensiyaçıların ərazi sosial xidmət mərkəzində yaradılan şəraitlə tanış olublar. 3 mərtəbəli bina üçün əlavə yardımçı bina da tikilib istifadəyə verilib. Müəssisədə avadanlıqlar bütün kommunal sistem yenilənib, hər bir otaqda normal yaşayış şəraiti yaradılıb, ətraf ərazi yaşıllaşdırılıb.